Aparılan sosial islahatlar çərçivəsində xüsusi diqqətdə saxlanılan, daima dəstək göstərilən qruplardan biri də şəhid ailələri, müharibə əlilləri, qazilər və veteranlardır. Hətta cari ilin islahat zərfi çərçivəsində də bu qəbildən olanlara dəstək göstərilməkdədir. Bunu Dövlət Sosial Müdafiə Fondunun İdarə Heyətinin sədri Himalay Məmişov deyib. O qeyd edib ki, 3-cü islahat zərfi çərçivəsində müharibə veteranlarına təqaüdlərin ödənilməsi məsələsi öz həllini tapdı. Uzun müddətdir açıq qalan bir məsələ dövlət başçımızın humanist yanaşması nəticəsində öz həllini tapmış oldu ki, bu 91 və 97-ci illər ərzində Azərbaycan Respublikasının ərazi bütövlüyü, müstəqilliyi və konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar gedən döyüşlərdə xəsarət almış və həmin xəsarətin 50 qazanmış şəxslərə birdəfəlik ödənişlərin verilməsi ilə bağlı idi. Qeyd edim ki, bu tədbirlər cari il ərzində yəni birdəfəlik ödənişlərin verilməsi məsələsi öz həllini tapmış olacaqdır. Himalay Məmişovun sözlərinə görə ölkə başçısının müharibə veteranlarına təqaüdün verilməsi ilə bağlı tapşırığından dərhal sonra Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən operativ şəkildə bu təyinatlar həyata keçirildi. Zəfər alt sistemi formalaşdırıldı. Həm şəhidlərimiz, həm qazilərimiz, həm müharibə veteranları ilə bağlı məlumatlar zəfər alt sisteminə daxil olundu və həmin şəxslərə müharibə veteranlarına təqaüd təyinatı həyata keçirildi və artıq fevral ayının sonunda müharibə veteranlarına təqaüdlərimiz öz benefisiyarlarına ödənmiş oldu həm yanvar, həm də fevral ayı üçün. Sədr bildirib ki, eyni zamanda cari il ərzində dövlət başçısı tərəfindən xüsusi şərtlərlə qulluq əlavəsi ilə pensiya alanların aylıq pensiya məbləğinin 10% artırılması ilə bağlı tapşırığına uyğun olaraq müvafiq ödənişlər həyata keçirilməyə başlanıldı. Artıq ilk 5 ay üçün bu ödənişlər həyata keçirilib. İllik bu islahatın maliyyələşdirilməsinə təxminən 86 milyon manat həcmində vəsait sərf olunacaq. İslahatlara biz baxmış olsaq, diqqət yetirmiş olsaq, bu islahatlarda şəhid ailələrimizin, müharibə əlillərimizin, veteranlarımızın təqaüdləri, müavinətlərinin məbləğinin artırılmasına dəstəyi biz görmüş ola bilərik. Belə ki, ötən müddət ərzində şəhid ailələrimizə verilən təqaüdün məbləği orta hesabla 66% artıb. Müharibə əlillərimizə verilən təqaüdlərin məbləği təxminən 2.4 dəfə artıb. Müharibə əlillərimizə verilən müavinətlərin məbləği orta hesabla 70% artıb. Ötən dövr ərzində demək, yeni təqaüd təsis olunub, vətən müharibəsi qəhrəmanlarına təqaüd təsis olunub. Məbləği 2000 manat məbləğindədir və hazırda məbləği ən yüksək olan təqaüd növümüzdür. Və digər tərəfdən isə Azərbaycan Respublikası Milli Qəhrəmanlarına verilən təqaüdlərin məbləği də ötən müddət ərzində artırılıb, orta hesabla 38%-lik. Burada biz artımı müşahidə etmiş oluruq. Himalay Məmişov bildirib ki, bu islahatlar həm müharibə, həm də pandemiya dövrünə təsadüf etsə də, dövlət tərəfindən həmin sahəyə göstərilən diqqət davam etdirilir. Eyni zamanda Dövlət Sosial Müdafiə Fondu tərəfindən bu istiqamətdə lazımi addımlar atılır. Belə ki, sosial ödənişlərin artan məbləğləri qısa müddət ərzində fond tərəfindən artırılaraq vətəndaşlara ödənilib. Yeni təsis olunan sosial ödəniş növləri üzrə təyinatların aparılması da həllini tapıb.